Növbədən kənar Azərbaycan Respublikası Prezidenti seçkilərinin elan edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin sərəncamı. Azərbaycan Respublikası Konstitusiyasının 101-ci maddəsinin 1-ci hissəsini rəhbər tutaraq, Azərbaycan Respublikası Seçki Məcəlləsinin 179-cu maddəsinə uyğun olaraq qərar alıram. Növbədən kənar Azərbaycan Respublikası Prezidenti seçkiləri elan edilsin. Azərbaycan Respublikasının Mərkəzi Seçki Komissiyası növbədən kənar Azərbaycan Respublikası Prezidenti seçkilərinin 2024-cü il fevralın 7-sinə təyin olunmasını və Azərbaycan Respublikasının Seçki Məcəlləsində müəyyən edilmiş qaydada keçirilməsini təmin etsin.